Və ümumiyyətlə, insanlar bu dünyada yoxlanır, imtihandadırlar. Allah Teala buyurur: وَجَعَلْنَا بَعْضَكُمْ لِبَعْضٍ فِتْنَةً أَتَصْبِرُونَ Biz sizin bəzinizi digərinizə imtihan etdik. Görək, səbr edirsinizmi? Yəni, insanlar bir-birilərlə imtihandadırlar. Zəngin kasıbla, kasıb zənginlə qarşılıqlı imtihandır. Sağlam xəstə ilə, xəstə sağlamla, məmur məhkumla, məhkum məmurla qarşılıqlı imtihandadırlar. Səbr edirlərmi? Və həmçinin də İnsanın da bu günlərdə böyük səbrə ehtiyacı var. Yəni, insan nə vaxt böyük olur, nə vaxt ucalır, yəni səbr etməsi ilə, yəni yola verməsi ilə, güzəşdə getməsi ilə. Yox, əgər insan balaca bir şeyə görə hirslənirsə, özündən çıxırsa, səbr edə bilmirsə, yəni o insan böyük ola bilməz. Və o insanın sözsüz ki, əməllərinə də xələl gələcəkdir. İstər-istəməz insanın qəlbi məşğul olacaqdır və qəlb məşğul olduqdan sonra ibadət lazımı formada olmayacaqdır. Ona görə insan gözünün qarşısında tutduğu, mən gəlmişəm bura nə üçün? Günahlardan təmizlənmək üçün və həyatında yeni bir səhifə açmaq üçün. Ona görə bu böyük məqsəddən ötürüb balaca şeyləri insan yola verməyə bacarmalıdır. Əgər gözünün qarşısında günahlardan bağışlanmaq olarsa, Allahın rızasını qazanmaq niyyətini tutarsa, onda o insan üçün həqiqətən keçməsi asan olacaq və bu cür niyyətinə görə Allah Teala tərəfindən ona yardım gələcəkdir. Ola bilər nəfsə ağır olsun, amma insan istəyirsə ki, əməli qabul olsun, böyük insanlardan olsun, deməli səbr etməlidir. Allah Teala buyurur: وَلَا تَسْتَوِي الْحَسَنَةُ وَلَا السَّيِّئَةُ Heç vaxt yaxşılıqla pislik bir ola bilməz. اِدْفَعْ بِاللَّتِي هِيَ أَحْسَنُ فَاِذَا الَّذِي بَيْنَكَ وَبَيْنَهُ عَدَاوَةٌ كَأَنَّهُ وَلِيٌّ حَمِيمٌ Sən pisliyi yaxşılıqla dəf et. Pisliyi yaxşılıqla dəf et. Və onda görəcəksən ki, səninlə aranda düşmənçilik olan bir kimsə sənin yaxın dostuna çevrilib. وَمَا يُلَقَّاهَ إِلَّا الَّذ۪ينَ صَبَرُوا وَمَا يُلَقَّاهَ إِلَّا ذُو حَظٍ عَظِيمٍ Amma bunu kim bacarır? Yəni, hər oğlunun işidir mi? Yəni, pisliyi yaxşılıqla qarşılamaq yox. Hər adam işi deyildir. Hər kişinin işi deyildir. Niyə? Çünki Allah Teala buyurur ki, bunu yalnız səbr edənlər və Allah Teala tərəfindən böyük payı olan insanlar bacarır. Allah Teala tərəfindən böyük payı olan insanlar, yəni böyük insanlar bacarır. Yəni o insan ki, yəni keçə bilmir. Balaca bir problemə görə o problemi böyüdürsə, o insan böyük ola bilməz. Böyük insanlar kimlərdir? Böyük insanlar güzəşdə getməyi bacaranlardır. Nəvəvi Rəhməhullah deyir ki, yaxşılığa yaxşılıq bu ticarətdir. Yaxşılığa yaxşılıq ticarətdir. Amma əsl yaxşılıq nə vaxt olur? Əsl ihsan, əsl yaxşılıq sənə pislik olunanda etdiyin yaxşılıqdır. Qohumu əlaqəsini kəsirsən, birləşdirirsən. O kəsirsən, yenə birləşdirirsən. Amma yoxsa o səni qonaq çağırırsan da onu qonaq çağırırsan, bu ticarətdir. Amma nə vaxt ki sən bu yaxşılığı edirsən, şeytan gəlir. Deyir ki, bu alçalmaqdır. Niyə o belə edirsə, sən onun qabağında alçalmalısan. Ona görə növbəti ayədə Allah Teala buyurur ki, وَاِمَّا يَنْزَغَنَّكَ مِنَ الشَّيْطَانِ نَزْغٌ فَاسْتَعِذْ بِاللَّهِ Allah şeytan tərəfindən bir vəsvəsə gələrsə, Allaha sığın. Allaha sığın. اِنَّهُ وَاسْسَمِيُ الْعَلِيمُ O, her şeyi işitən ve biləndir. İbn Kəsir Rəhməhullah deyir ki, Quranda üç yerdə insanlardan və cinlərdən olan düşmənlərdən qorunmağın yolu gəlir, yanaşı olaraq gəlir. Və onlardan biri də bu Fussilət surəsində keçən ayələrdir. Yəni, insanlardan olan düşmənləri, səni xoşlanmayanları, sənə qarşı həsəd aparanları, sənə qarşı düşmənçilik edənləri necə sən qazana bilərsən, onlarla necə dost ola bilərsən, yaxşılıq etməklə. Niyə? Çünki Allah Teala insanın fitrətində elə bir şey qoyub ki, fitrətdə var, o yaxşılıq edəni sevmək. Amma şeytana gəldikdə isə şeytan yaxşılıq başa düşmür. Yəni,
İnsan deyə bilməz ki, mən biraz şeytana yaxşılıq edeyim, məndən əl çəksin. Yox. Şeytan yaxşılığa başa düşmür. Şeytan rüşvət qabul eləmir. Deməli, nə vaxt ki, sən yaxşılıq etdiyin zaman sənə vəsvəsələr gəldisə ki, yox, bu alçaqlıqdır, bu düzgün deyil, sən də onu sındırmalısan, bu şeytan gələn, tərəfindən gələn vəsvəsələrdir. Əksinə Peyğəmbər salsan buyur ki, mən təvazu lillahi rafa. Kim Allah üçün təvazökarlıq edərsə, Allah onu qaldırır. Deməli, insanın Allah üçün güzəşdə getməsi insanı ucaldır. Ona görə insan bilməlidir ki, ucalmaq burdadır. Amma nə vaxt insan nəfsi üçün intiqam alır? Niyə o belə elədi? Nəfsi üçün intiqam alırsa, o insan ucala bilməz. Allah qatında ucalanlar nəfslərini aşan insanlardır. Nəfsləri üçün intiqam almayanlardır. O insanlar ki, nəfsini aşa bilməyiblər və bir söz onu, məzəmmət onu təhqirə görə halı dəyişirsə və yaxud da tərif gəldiyi zaman yaxşıya doğru yönəlirsə, bu insan nəfsinin yanında dayana bir insandır. Məsələn, tarixə belə baxsa, nə qədər insanlar olur? Amma onların çoxu tarixin zibilliyindədir. Amma Allah Teala İmam Əhməd rahimehullah və digər alimləri bu gün də yaşadır. Nəyə görə ki, onlar nəfsləri üçün intiqam almazlar. Deməli, insanın ucaldan nəfsini aşmasıdır. Nəfsi üçün intiqam almamasıdır. Hətta o vaxtı münafiqlərin başçısı Abdullah ibn Ubey ibn Səlul Peyğəmbər sallallahu aleyhi ve sellem və sahabələr haqqında deyir ki, bunların misalı əvvəlkilərin dediyi bir misal kimidir ki, itini kökəl səni yesin. İtini kökəl səni yesin. Deməli, bu münafiq, bu alçaq Peyğəmbər sallallahu aleyhi ve sellem və sahabələri it adlandırır. Yəni, bu alçaq insanıydı. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem isə böyük insanıydı. O öləndə nə elədi Peyğəmbər sallallahu aleyhi ve sellem? Öz köynəyini, əbasını oğluna verdi ki, atasını kəfənləsin. Və onun qəbrinə gəldi, onun üçün bağışlanmaq dilədi. Amma Allah Teala ayə nazil elədi ki, İn təstəğfir ləhum səb'inə marratən fələn yəğfir Allahu ləhum. Əgər sən 70 dəfə də bağışlanma edəsən, Allah Teala onları bağışlayan deyilmir. Yəni, burada ayədə keçən 70 dəfə müəyyən sayı bildirmir. Yəni, ərəb dilində çoxluğu bildirir. Yəni, milyon dəfə də bağışlanma diləsən, Allah onu bağışlayan deyilmir. Amma yenə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər mən bilsəydim ki, 70-dən daha çox İstiğfar etməklə, bağışlanma diləməklə o bağışlanacaq, yenə onun üçün bağışlanma diləyərdir. Yəni, böyük insanlar belə olur. Yəni, burada da sözsüz çətinliklər ola bilər. Amma bir-birinizə xatırlatmalısınız ki, bir neçə gün, həc günləri 5 gün. 8-dən başlayır, 4 gün və yaxud da 5 gün. O ağırlıqla, əgər kimsə işlənmək istəyirsə, xatırlat ki, bir neçə gündür. Problemləri qaydandan sonra çözmək olar. Yəni, burada artıq problemlər çözmək, artıq danışıqlar sənin həccinə xələl gətirəcəkdir. Ona görə ki, məbrul həcc istəyirsə, yəni çalışmalıdır ki, qəlbi salamat qalsın. Çünki bu qəlb bədən orqanları içərisində ən şərəfli orqandır. Allah Teala ən şərəfli əməlləri də bu qəlb üçün ayırır. Allah sevgisi, İxlas, tövhid, təvəkkül, digər qəlbi əməllər, mühüm əməllər qəlbdə olur. Amma nə vaxt ki, insan kiminsə mübahisə etməklə, artıq təhqirlə, danışıqla qəlbdə olan Allah sevgisinin azalmasına səbəb olur. Yəni, insan elə düşünməsin ki, mən burdan söyüm, artıq hərəkətlər, təhqirlər olsun və bu Allah sevgisində olduğu kimi qalsın, ola bilməz. Deməli, sənin etdiyin günahlar, təhqirlər, söyüşlər, boş mübahisələr qəlbdə olan Allah sevgisini, ixlası itirir. Amma o insan üçün
Əgər ixlas, Allah sevgisi daha uca, daha dəyərlidirsə, bunları heç birisinə məhəl qoymur. İmam Əhməd rəhiməllah deyir ki, وَجَدْتُ تِسْعَةَ أَعْشَارِ السَّعَادَةِ فِي التَّغَافُلِ Mən səadətin, xoşbəxtliyin ondan 9-unu təğafulda gördüm. Deməli, səadət 10 dənədirsə, ondan 9-u harada təğafulda. Təğafulda nədir? Yəni, bir şey görür, elə bir şey görmüyor. Və yaxud da eşitir ki, onun haqqında danışırlar, elə bir ki, eşitməyib. Elə bir ki, eşitməzliyə vurmaq. Görməməliyim, səadətin ondan 9-unu təğafulda gördüm. Ona görə insan keçməklə, güzəşdə getməklə Allah Teala insanı ucaldır. Və əgər insan həqiqətən böyük insan olmaq istəyirsə, ucalmaq istəyirsə, yol buradadır. İxlasla.com saytı tərəfindən təqdim olundu.